İndi isə təfərrüatıyla. Prezident İlham Əliyev 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində zərər vurulmuş obyektlərin bərpası və təmir tikinti işlərinin həyata keçirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən bu məqsədlə Prezidentin ehtiyat fondundan Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə 30 milyon manat vəsait ayrılıb. Prezident İlham Əliyev 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə və dövlətə məxsus nəqliyyat vasitələrinə sahibkarlıq fəaliyyəti subyektlərinə dəymiş ziyanın aradan qaldırılması ilə bağlı əlavə tədbirlər haqqında da sərəncam imzalayıb. Sərəncam əsasən bu məqsədlə Prezidentin ehtiyat fondundan İqtisadiyyat Nazirliyinə 5 milyon 400 min manat vəsait ayrılıb. Prezident İlham Əliyev həmçinin 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhalinin əmlakına dəymiş ziyanla bağlı maddi yardım ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən bu məqsədlə Prezidentin ehtiyat fondundan Maliyyə Nazirliyinə 5 milyon 200 min manat vəsait ayrılıb. Prezident İlham Əliyev 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində kənd təsərrüfatının dəymiş ziyanın aradan qaldırılması ilə bağlı əlavə tədbirlər haqqında da sərəncam imzalayıb. Sərəncama əsasən Prezidentin ehtiyat fondundan Kənd Təsərrüfatı Nazirliyinə 1 milyon 400 min manat vəsait ayrılıb.